Salam, xoş gördük. Aziz Davran Televiziya kanalının daimi izləyiciləri, studiyada xəbərlərdir. Xəbərləri təqdim edirik. İşdən çıxarılan neftçi özünü asdı. İş adamı Hafiz Məmmədov məxsus Bahar Enerji Neft Şirkətini işdən çıxarılan neftçi intihar edib. Xəzər Informu bu barədə Neftçilər Hüquqları Müdafiə Təşkilatının sədri Mirvari Qəhrəmanı məlumat verib. Hüquq müdafiəsi bildirib ki, 40 yaşlı Kövsərov Etibar Nadiroğlu Bahar Enerji Əməliyyat Şirkətində elektrik işləyib. Lakin ixtisaslar adı ilə işdən çıxarılıb. İşini itirən elektrikçinin maddi durumu ağır olub. Hafqa belə istəmişdi. Etibar özünü iş tapa bilmirdi. O bağında özünü asaraq intihar edib.